Salam, hər vaxtınız xeyir olsun. Dəyərlı abonentlər, kanalımızın dəyərli izləyiciləri. Bu videomuzu da sizlerle dünən, yəni mart ayının 31-də Kaspik kurslarını təşkil elədi. Blocks na imtahanından 11-ci siniflərin ədəbiyyat suallarının izahına baxacağıq. Bu arada 1-2 elanı diqqətinizə çatdırmaq istəyirəm. Bizim sınaq qruplarımız mart ayının 15-dən etibarən fəaliyyətə başlayıb və bu sınaq qruplarına qoşulmaq üçün deməli 070 535 35 və 55 nömrəsinə WhatsApp-la yaza bilərsiniz. Bu sınaq qruplarının fəaliyyəti nədir? Deməli, sizə həm mövzular izah olunur, izahını dinləyirsiniz mövzunun və eyni zamanda həmin mövzunu dinlədikdən sonra sizin sınağınız atılır və sınağa sınağı həmin mövzu üzrə işləyirsiniz. Mövzunu necə mənimsədiyinizi özünüz bilirsiz və ə, axşam saatlarına doğru hər gün olaraq bu davam eləyir. Ə, həmin mövzunun video izahı, yəni sınağın mövzу video izahı atılır. Hansı sualları ə, səhv yazmısınızsa, o suallara baxırsınız. Əgər işdə işte birdən sizi qan eləməzsə, hansısa sualın izahı ən zamanda WhatsApp vasitəsilə, yəni o qrupa yönləndirilir. Ə, həmin sualın izahı WhatsApp-da da sizə izah olunur. Bundan başqa, bundan başqa hər axşam həm ədəbiyyat üzrə, həm Azərbaycan dili üzrə Bizim, e, deməli, e, şifaı sual-cavabımız olur qrupda. Siz mövzunu gün ərzində öyrənirsiniz, axşam şifaı sual-cavab olunur. Belə, həftənin 7 gün olur dəstərl e, sınaq qrupunda. Mən buna təkcə sınaq qrupu deməzdim. Yəni təbii ki, qoşulanlar daha yaxşı bilirlər. Onların şərhlərini biz qanamızda paylaşmışıq sizlər üçün, baxa bilərsiz. E, həm dərs, həm sınaq, həm şifaı sual-cavab, sual. yəni buna təkcə sınaq qrupu da demək düzgün olmaz. April ayının 15-nə isə həmin qruplarda ümumi sınaqların işlənməsinə başlayacaq. Yəni mövzulardan çıxıb artıq ümumi sınaqlar işləyəcək. Bu da sizin daha çox inkişafınıza kömək olacaq. İstəsəz, yəni sırf ümumi sınaqlar üçün April ayının 15-nə qoşula bilərsiniz. İstəsəz də indidən həmin qruplara qoşularsınız. Bundan əvvəl nələr keçmişiksə, nələr qrupa atılıbsa, hansı konspektlər atılıbsa, bütün hamısını görürsüz. Yəni qiymət də elə çox bahalı deyil, məncə Bizim gördüyümüz bu işə görə hətta çox ucuzdur. Nömrələr budur. Dəyiyim kimi qeyd eləyə bilərsiniz, yaza bilərsiniz, qoşula bilərsiniz. İkinci məsələ növbəti il dəstərlərimizə qoşan, qoşulmaq istəyən abituriyentlər üçün avqust ayında artıq onlayn şəkildə qeydiyyatımız başlayır iyul-avqust aylarında və sentyembrdən etibarən Onlayn dərslərimiz başlayır, amma canlı dərslərimiz avqust ayından başlayır. E, canlı dərslərimizə qoşulmaq üçün xüsusən, baxın, Gəncə və Görənboy. Yəni bu ərazilərdən müraciət edə bilərsiniz. Həm Gəncədə hazırlığımız var, həm Görənboyda hazırlığımız var. Dərslərimizə qoşulub faydalanıb bilərsiniz. Amma onlayn şəkildə istənilən yerdən e, eyni nömrə ilə əlaqə saxlayıb dərslərimizə qoşula bilərsiniz. Bu ilki abdurentlərimizin də Təbii ki, nəticəsinin yüksək olmasını gözləyirik. Uğurlar sizə. Harda hazırlaşmaqdan asılı olmayaraq nəticəniz əsas odur, yüksək olsun. Və biz nə edirik? Keçirik ə, suallarımızın izahına. Belə, deməli belə, birinci sualda nə deyir bizə? Baxaq. Elerven -el diaqramına əsasən düzgün fikirləri müəyyən edin. Həqiqət sizə Qarabağda Ələğə Kürçaylı vətən şeiri ilə bağlı Venn diaqramı var. Əsərdə xalqımızın ıı, deməli düşmən taptağında olan torpaqlarımızı azad etməyə səslənir. Belə bir şey yoxdur ümumiyyətlə. Əsərdə bu səsləyiş yoxdur. Yanlış fikirdir. İncəsənət xadimlərinin adı çəkilir. Bəli, incəsənət xadimlərinin adı çəkilir, adları çəkilir. Məsələn, Hüzeyrin adı çəkilir filan. Deməli bu ıı, bu şeir üçün doğrudur. Amma Ələğa Kürçaylının vətən şeirində belə bir şey yoxdur. Təxəllüsdən istifadə olunmayıb. Bu əslində e, yəni hər iki şeirdə ortaq cəhətdir. Yəni düzgün fikirdir. Yəni heç birində təxəllüsdən istifadə olunmayıb. Bu şeirləri oxutasınız, təbii ki, görərsiniz də. Rədif əsasında adlandırılıb, belə bir şey yanlışdır. Çünki Qaraqayda şeiri və yaxud da Vətən şeirinin rədif əsasında adlandırıldığını görmürük. E, bu yanlış fikirdir. E, demək belə 4 yanlış, ha? Hə -hə. Şeir vahidi bənddir. Bu əslində ortada yazılsa düz olardı. Çünki hər ikisi bəndlərdən ibarətdir. E, demək, yanlışdır. Əsərdə vətən e, anaya bənzədilərək onun kimi səxavətli olması təsvir edilir. Deməli, Ələsgürçaylinin Vətən şeiri ilə bağlı belə bir fikir verilib və bu doğru fikirdir. E, bəlkə ana kimi səxavətlisən belə bir ifadə var. Ona kimi ona görə də bu fikirdə doğru fikirdi. Deməli nə oldu? Cavabımız düzgün fikirlər istəyirdisə 2, 3 və 6. Elə bir variant hardadır? A variantında. Növbəti ikinci suala baxaq. Həkmət Ziyanın Kərgədən və Qarışqa, Kürçaylının Qaranquş əsərləri üçün ortaq fikri müəyyənləşdirin. Deməli Kərgədən, Qarışqa və Qaranquş Təmsil janrında qələmə alınub bu kərgədən və qarışığa aiddir. Qaranquş lirik şeirdir. Şeir vahidi bənddir. E, bu yanlış fikirdim. Bunu düzgün götürə bilmərik. E, deməli, kərgədən və qarışığa da bənddə, amma qaranquşda deyil. Təkcə aparıcıdır bu da kərgədən və qarışığa aiddir. Yanlış fikirdim. Nəzmlə yazılmışdır. Hər ikisi bəli, nəzmlə yazılıb. Çünki kərgədən və qarışığa və qaranquş Əsərləri ikisi də nəzmdir, yəni şeirlə yazılıb. Doğru fikirdir. Epik növdə yazılan da kərgədən və qarışıqdır. Bunu da yanlış sayırıq. Ona görə cavab olur D variantı. Belə, növbəti sualımıza baxaq. Fikirlərdən biri İbrahimovun Azad əsərindəki Fərdaya aiddidir deyir. Sakit və lal dinməz olduğu üçün Sükutu adlandırılır. Bu Fərda deyil Azad idi. E, sükutu adlandırılan. Ona görə bu yanlış fikirdir. Dostunun kirayə pulunu ödəyir. Bu azadıdır. Yəni sakitcəssiz Fərdanın e, demək kirayə pulunu ödəyir. Ona görə fərdiya aid deyil. Azadla söhbətindən sonra xarakterində dəyişiklik baş verir. Bu da yanlış fikirdir. Heç Azad ona ümumiyyətlə cavab vermir, nə də bir hansısa bir fikir bildirmir. Ona görə bu da yanlışdır. Orta məktəbi bitirə bilmir. Əslində Fərda bitirir, amma azad bitirə bilmir. Ona görə bu da yanlış olmuş olur. Azərbaycan Xalq Konqresindən nümayəndə seçilən bəli Fərda idi. Xalq Konqresinin tərkibində də elə zəncana getmişdi. Azadı da orada yaralı vəziyyətdə görür və Azad orada canını tapşırır. Fərdi onun yanındadır o zaman. Cavab olacaq E variantı, deməli fikir doğru, fikir budur. Növbəti sualımıza keçək. 64-cü suala baxaq. Nə deyib bizə? Əqrəb və çanaqlı bağa əsəri haqqında hansı fikir səhvdir? Əsər dostluq mövzusunda yazılıb. Deməli bu doğru fikirdir, çünki Əqrəb və çanaqlı bağa da Əqrəb ilə çanaqlı bağanın dostluğu var idi. Müəllif sonda əxlaqi nəsihət verir. Müəllifin hər hansı bir nəsihətini biz görmürük. Sonda ə, deməli çanaqlı bağa suya baş vurur və beləliklə bitirəsər. Ona görə səhv cavab deyil, elə B variantıdır. Əqrəbın xəyanəti ədavətdən deyil, xarakterindən irəli gəlir. Bəli, deyir mənim xasiyyətimdir, xarakterimdir sancmaq. Ona görə bu da doğru fikirdir. Təmsil janrında nəzmlə qələmə alınıb. Bəli, təbii ki, təmsildir və nəzmlə qələmə qələmə alınır. Onsuz da təmsillərin çoxu nəzmlə olur. Ədəbiyyatımızda da belədir. Nəslə demək olar ki, ədəbiyyatımızda təmsiləri rast gəlmirik heç. Mən belə rast gəlməmişəm, amma dünya ədəbiyyatında var. Əsər alegorik səciyə daşır. Onsuz da alegorik olacaq. Çünki görürük ki, bu əsərlərdə heyvanlar danışır, cansızlar canlandırılır və yaxud da belə bir şeylər alegoriyadır. Doğru fikirdir. Cavab B variantı. Növbəti suala keçək. Təbrizim əsəri ilə bağlı Doğru fikirləri müəyyənləşdirin. Əsər müəllifin Cənub lirikasına aid edilir. Doğru fikirdir. Cənub lirikasında yazılıb Təbrizə aid şeirdir. Əyruz vəzindədir. Bu yanlışdır. Hecəvəzində yazılıb. Tərənnüm aparıcıdır. Bəli, Təbrizi tərənnüm eləyir, tərifleyir, gözəlliyi ilə danışır. Doğru fikirdir. Beşlik formasındadır. Bu da doğru fikirdir. Yəni beşlikdir. Hər bəndində 5 misra var. Müxəmməs janrı yanlışdır. Çünki müxəmməsin tələblərinə uyğun gəlmir. Müxəmməs e, məsələn orta bəndlərdə 4-ü 1 bir qafiyələnir, biri fərqli, amma burada 3-ünə 3-ü 1, ikisi fərqli idi. Süjetli lirikadır. Bu da yanlış fikirdir. Bizə nə demişdi? E, doğru fikir demişdi. Ona görə 1, 3 və 4 cavabı hardadır? B variantında. Növbəti sualımıza keçək. Yağış yağar can əsərlə bağlı səhv fikri müəyyənləşdirin deyir. Birinci növdə tərənnüm əsasında qələmə alınıb, təbii ki, bu doğru fikirdir. Şeir vahidi bənddir. Bu bənd deyil, 2-2 qafiyələndiyinə görə bu yanlış fikirdir, beytdir. İnsanla təbiət hadisəsi vəhdətdə verilmişdir. Bəli, təbiətlə insan birlikdə verilir. Yəni insana da e, yer verilir təbiətə də. Ona görə bu doğru fikirdir. Süjetli peyzaj lirikasını. Baxın, süjetli peyzaj deyil bu. Ona görə bu yanlış fikirdir. Yağış e, şəhərdə müraciət edilən yeganə təbiət e, hadisəsi deyil. El, eyldırım müraciəti var. Məsələn, əsərdə eyldırım e, səs vermənə səsim kimi belə idi səhv eləmirəmsə. Deməli, ona görə bu yanlış e, fikir sayılır. Bizə də nə lazımdır? Yanlış fikirlər lazımdır. Daha doğrusu ə, bu doğru fikirdir. Eldirim dedik, ha. Hə. Deməli doğru fikirdir. Ona görə də nə olacaq? Cavab 2 və 4 olacaq, C variantı. Yani. Növbəti sualımıza baxaq. Deməli, Almaz Sildırımın Əsir Azərbaycan şeirinin lirik qəhrəmanı haqqında yanlış fikri müəyyən edin deyir. Baxaq görək. Azərbaycan bənzəri olmayan bir yer kimi təsvir olunur, təbii ki, belə idi. Lirik qəhrəman xalqın azadlıq mübarizəsinə qaxmağını arzu. Fikrimcə bu cavab da doğru fikirdir. Çünki e, xalq düzdür, burada xalqın azadlıq mübarizəsində qalxmağını arzu edir. Konkret belə bir şey olmasa da amma ümumiyyətlə gedişatdan, əsərin gedişatından e, bular görmək olar. Məsələn, Xəzər coşub zəncirini qırsa oy ifadəsi var. Ümumiyyətlə burada o sərsim gediş ifadəsini işlədəb, məsələn, e, M hmm, necə idi o misra? E, hökumət Xəzər coşub zəncirinə qırsə, o, e, hökumətsə bu sərsim gediş dursa, o, belə bir misra var idi. Yəni sərsim gediş an nəyə nəzarət edir? Sovet rejiminin nəzarət tutur və e, bu işğalın son qoyulmasını arzu etmək, yəqin ki, azadlıq mübarizəsinə qalxmağını arzu etmək kimi qiymətləndirilə bilər. Onuncu bir variantı yanlış hesab etmirik. Vətənin azadlıq qoğuşması üçün təbiətdən yardım istəyir. Bəli, Xəzər coşub zəncirini qırsa, o deməkla elə təbiətin, Xəzərin yardımıdır. Bunu da düz götürə bilərik. Şair vətəni dindən üstündür. Bəli, təbii ki, bu da doğru fikirdir. Sənsin neyim qürbət eldə günü mən, sənsiz neyim Allahım mən, dinimən ifadəsi var. Doğru fikirdir. Ə e, düşmənin xalqa qarşı törətdiklərini açıq şəkildə təsvir etmişdi. Bax bu təsvir bayaqda e, xalqa qarşı törətdiklərinin e, təsviri ümumiyyətlə yoxdur bu əsərdə. Ona görə burda cavab elə E variantı olacaq. Cavab E-yə deyək. E, sonra növbəti sualımıza baxaq. Deyirik ki, Heydər və saləm əsərinin forma xüsusiyyətləri ilə bağlı doğru fikirləri, doğru fikri seçin. Sərf forma xüsusiyyətləri deyil, yəni janr baxımından baxacağıq biz buna. Ona görə baxaq. Qafiyə quruluşu Məxəmməslə eynidir. Bunu eyniləşdirməyəcəyik, çünki Məxəmməsdə 4-ün 1-ə qafiyələnir. Burada 3-1, 2-1 qafiyələnir. Yanlışdır. Bizdən də doğru fikir istəyib. Təkcə aparıcıdır, təkcə də yoxdur burada. Hər hansı bir sujet və hadisələrin danışılmasını şahid olmuruq. 5-lik şəkildədir. Qafiyə AAA şəklində qafiyələnmişdir. Bu yanlış fikirdir çünki e, burada 2 dənə b olmalı idi, yanlışdır. E, bu arada bizim bu qələmimiz niyə belə qalın yazır? Hə. E, əsərin süjet xətti yoxdur, təbii ki. Bax budur cavab, e, forma xüsusiyyətlərinə bağlı. Çünki süjet xətti nə rast gəlmir əsərdə. E, e. Sonra e variantında deyir ki, əsərdə təbiət təsirləri, xalq mərasimləri öz əksini tapıb Təbiət təsvirləri və xalq mərasimləri öz əksini tapıb doğru fikirdir. Əslində bunlar var, məsələn, Heydərabadağın təsviri, xalq mərasimləri, Novruz mərasimi var. Niyə bunu götürmürük? Çünki bizə deyib ki, forma xüsusiyyətlərlə bağlı doğru fikir tapın. Bu məzmun xüsusiyyətidir. E, cavab D variantı olacaq. Növbəti sualımıza keçək. Deməli, 69-cu suala baxaq, belə bir sualdır. Cədvələ əsasən doğru fikirləri müəyyən edin deyir. Şəhriyarım Türkün dili, Sabirin neylərindən ilahi şeirindən bağlı fikirlərdir. Əsərdə Türkün dili ilə bağlı əvvəlcə baxaq. Əsərdə azadlıq uğrunda mübarizəyə çağırış var. Türkün dili şeirində azadlıq uğrunda mübarizə çağırışı yoxdur. Yanlış fikirdir, bizdən doğrunu istəyir. Türk folklorundan söz açılır. E, bəli, Türkün məsəli folkloru dünyada təkdir deyir. Ona görə bunu doğru sayacağıq. Digər əsərdə belə bir şey yoxdur. Şeirin hər misrasında bədii sualdan istifadə olunub. Hər misra deyil, hər beytdə var amma. Bu yanlışdır. Neylərin ilahi, e, deməli, bədii sualı var, amma hər beytdə bir dəfə işlənir, hər misrada deyil. İnsan təbiətindəki ətalətin cəhalətin tənqidi mövzusundadır. Neylərin ilahi? Bəli, təbii ki bu doğru fikirdir. İnsan təbiətindəki ədalət və cəhalətin tənqidi mövzusu da özü satiradır. Bu fikir doğru sayılmalıdır, çünki e, deməli lirik növdə, aruz vəzində qələmə alınmışdır. Bəli, nəzmlədir. Lirika sayılmır təbii ki, amma növ olaraq lirik növ götürmək olar, çünki digəri satiradır. Ə, yəni nə elədin, lahi? Qəzər canında yazılan satirik nümunədir. Bunu da hər kəsə aid etmədiyimizə görə burada yanlış fikirdir. Cavab olacaq nə? Cavab olacaq doğurlar demişdi, yanlışları, doğurlar 2, 4 və 5 cavab olacaq. Bəli. Növbəti suala keçək. Azərbaycan ə, bayrağına şeiri haqqında yanlış fikirdir. Əsərdə bayraqla yanaşı digər dövlət rəmzlərinin mənası şərh olunur. Və yanlışdır, çünki e, bayraqla yanaşı digər dövlət rəmzlərinin mənası şərh olunur fikri bura digər dövlət rəmzləri hər hansı bir dövlət rəmzi şərh olunmur. Ona görə elə yanlış a variantıdır. Şeirdə türkçülük, turancılıq ideyası əks olunub. Əlbəttə bu əsər bu özünü göstərən bir şeydir bayrağa olan sevgi, vətənə məhəbbətin simvolik mənalandırılır. Əlbəttə ki, bayrağa sevmək elə vətəni sevmək deməkdir bu əsərdə də. Bayraq tərənnüm edilməklə yanaşı onun rəmzi şeirlərinin mənası açılır. Burada bayrağın rəmzi mənalarının işarəsi açılır. Bayrağın məsələn deyir, Qayıxan soyxanın də mələy necə idi? O Qayıxan soyundan aldığın rəngi qucalamış Elxanla Müsəlman bəyi. Elxanın övladı dinin dirəyi gətirdin gönlümə səfə bayrağım. E, məsələn, e, Qəyixan soyunun aldığı rəng belə bir ifadə var. E, deməli bu əslində hansısa bir mənanın şərhinə gətirib çıxarır, doğru fikirdir. Əsərdə bayrağın kölgəsi dövlət quşu kimi qiymətləndirir. Bəli, bu ifadədə var. Kölgən dövlət quşu qondu başım, belə bir ifadə var. Ona görə e, bu da doğru fikirdir. Cavab oluna A variantı. Növbəti sualımıza baxacağıq. 71. Ana piyəsi ilə bağlı doğru fikri müəyyən edin deyir. İsmət Qampoladı Yusuf peyğəmbərə bənzədir. Bu ismət deildi, ana idi Səlmana. Yanlışdır bu. Səlmana oğlunu dostlarını qatili ilə əl bir olmaqda günahlandırır. Belə bir fikir yanlışdır, çünki elə bir şey yoxdur. Bunu da yanlış götürürük. Əsərin sonunda İsmet özünü öldürmək istəyir, ancaq Səlmə ona qoymur. Bax bu fikir var, təbii ki, İsmet özünü öldürmək istəyir, amma Səlmə ona buna imkan vermir. Ana Muradə sığınacaq verdiyində onun oğlunun qatilini olduğunu bilirdi. Yanlışdı. Bilmədi, sığınacaq da verir və oğlunun qatili olduğunu biləndə də qonaqdır deyə ona dəymir. Yanlışdı. Səlmə ananın yeganə oğlu Qambulant hərbi xidmətdə idi. Bu da yanlışdır. E, Deməli e, hərbi xidmət falan yox idi, e, həbsdə idi. Buna görə də cavab olacaq nə? C variantı. Növbəti 72-yə baxaq. Sabirin əkinci şeiri ilə bağlı düzgün fikirləri müəyyən edin deyir. Mülkədar e, əkinci və mülkədarı müqayisə edəcək. Mülkədar tərəfindən istismar olunur əkinci, düzgün fikir deyilsə bu düzgündür mübarizdir, öz haqqını tələb edir. Bu yanlışdır. Əkinci hansısa bir haqq tələb etmir. Mülkədarə olan borcunu ödəyə bilməməyi doğrudur. Mülkədarın dilindən bu deyilir, ödəyə bilmir. Sonra əkinçinin dili ilə ifşa olunur mülkədar. Əkinçinin ümumiyyətlə sözü yoxdur, xəsdirdi, yanlış fikirdir bu. Əkinçinin ömrünü heyvana bənzədir. Bəli, heyvan kimi ömür elənmisən deyir. Ona görə bu doğru fikirdir. Sonda Əkinçinin halını ürəyə yanır, bu da yanlış fikirdir. Çünki sonda Bəyzadəyəm deyir və özünün yaşayış tərif, tərzini tərifleyir. Nə deyirdi bizə? Düzgün fikirlər plusları götürəcəyib 1, 3 və 5 cavabı, cavab B variantı. Və növbəti sualımıza keçək. Deməli Cəlil Mətkuzadənin Annemin Kitabı əsərlə bağlı səhifə müəyyən edilir. Piessdə ata vəsiyyətinə qarşı sədaqətsizlik əks olunub. Bəli, biz ata və, vəsiyyətinə qarşı burada hansısa bir sədaqət görmürük. Övladlar atanın ə, səd, ə, deməli vəsiyyətini tam tərsinə edirlər. Qəmbər, Qurban zaman əsərdə xalq təmsil edən surətlərdir. Ə, deməli Bu doğru idi də, başa düşdün. Bu da doğru fikirdir. Çünki Zaman Qəmbər Qurban xalqı təmsil edir. Rüstəm bəy qatılı mühafizəkarlıq. Bax, qatılı mühafizəkarlıq sözü Məhəmməd Əliyə aiddir. Eee, Rüstəm bəy nisbətən demokrat kimi görünürdü. Ona görə də cavab olacaq elə C variantı səhv fikir kimi. Qardaşlar arasında birliyin olmaması ananın cismanı ölümü ilə nəticələnir. Bəli, doğru fikirdir bu. Yanlış bir şey yoxdur. Mirzə Cəfərin dili ilə çar hakimiyyətinin Azərbaycanla bağlı narahatlığı ifadə olmuşdur. Bəli. Çünki Mirzə Cəfər sensor idi və sensorun dilinə nə deyilir? Onu güya Azərbaycan deməli Azərbaycanda dövlətə qarşı başqa bir dövlət yaratmaq ideyası falan var. Ona görə də bu da doğru fikirdir. Cavab o C variant. Ə e, növbəti sualımıza baxacağıq. Deməli, Nürəddin əsərinin məzmunu ilə bağlı səhv istəyir burada bizdən. Əmrasan məktəbdən xarici edilir. Bəli, xarici edilir. Doğru fikirdir. Nürəddin ona pislik etmiş külpərini bağışlayır. Bəli, yamanlığa yaxşılıq yəmşilər. Gülpəriyə qarşı doğru fikirdir. Cənnətəli xəstə olduğu üçün nurəddinə diləməyə yol verir. Bəli, cənnətəli burada mənfi obraz deyil. Ə, sadəcə xəstə olduğu üçün nurəddinə diləməyə yol verir. Bu da müəllif tərəfindən yəni mənfi qarşılanmır. Rəhim vaxtilə ona kömək edən Hac Nəsrin oğlu Nurəddin görəng kimi tanıyır. Bu yanlışdır. Onun arvadı onun boynundakı deməli Gülistan kitabını deyir və ondan sonra tanımış olur. Yəni görəng kimi tanımır, Bağzalda görmüşdür falan. Ona görə cavab olacaq D variantı səhv. Gülpəri və Əmrastan Nürəddinin mal mülkünə sahib olurlar. Bəli, sahib olurlar. Və sonra da Əmrasan onu qumarda filan orda-burda udur və beləliklə ıı, yanlış fikir nə oldu? D variantı. Aldanmış ə, Kəvakib əsərinin məzmunu ilə bağlı doğru fikri müəyyən edin deyir. Saray ayanların iç üzü özünü ifşa üsulu ilə açılır. Elə cavab bu olacaq, çox güman ki, doğru fikirdir, çünki Şahbas ulduzların toquşacağı xəbərini çox təmkinlə qarşılayır. Xeyr, narahat olur və hətta səyyanları falan çağırır. Yanlış fikirdir. E, Yusuf Şah dini təhsilini yarada qoyub. Belə bir şey yoxdur. Düzdür, dini təhsili o bəyənmirdi, falan amma yarada qoymaq yanlışdır. Mövlana Cəmələddin təklif edir ki, Yusuf Sərrac şah edilsin. Bunu da Akhuntsemet təklif etmişdi. Mövlana Cəmələddin belə bir şey təklif eləmir. Sadəcə vəziyyətdən çıxış yolunu göstərir. Amma Xoxsenad onunla ədavəti olduğu üçün, e, yəni Yusif Səracın um deyir. Qiyam nəticəsində Yusif Sərac öldürülür, yalandır. İftiradı öldürülmür və e, itcin düşür deyək. Şabas yenə şahlıq taxtına qayıdır. E, bu da yanlış fikirdir, çünki öldürülmək fikri yoxdur. Növbəti sualımıza baxaq. Monsieur Jordan əsəri ilə bağlıdır bu da. Belə bir xırda sual. Deməli belə. Deyir ki, Məsulğərdan dəyərli məstəlişə əsəri ilə bağlı doğru fikri müəyyənləşdirək, doğru fikirləri. Hətəm bəxanağa satirik obraz və əsas tənqid hədəfi deyil. Deyil, deyir, sonra düz götürəcəyik, hə. Mən əvvəlcə satirik sözünü gördüm. Bunu düz götürəcəyik. Yəni satirik obraz deyil, tənqid hədəfi, tənqid obyekt deyil. Əsas tənqid, yəni, tənqid əsas tənqid obyekti deyil. Yəni tənqid obyekti sayılır, çünki əsasən tənqid obyekti orada məsələli şahtdır. Məsələli şağın fırladıcılığını açmaq üçün tipin dili ilə özünü fəşha üsulundan istifadə olunur. Bəli, Qulaməli ilə söhbəti var onun, orada qısacadır ki, biz bunlar xanımların vəziyyəti başa düşənə kimi arazi keçərik otaya. Deməli, bu məsələyə görə doğru fikirdir. Bizdən də doğruları istir, tapdığı ikisini 1 2, 1 2 baxaq görək hansıdır. Şərəfnisə xanın özünü höcətlikdə şahbazdan üstün sayır. Bu şərəf nisə değildi. E, Şəhrəbanu yanlış fikirdir bu. Məstəli şahın bəzən başqa dildə danışması onun cadigarlıq peşəsinin sirlərini dərindən bildiyini sübut edir. Heç də dərindən bilmirdi, yanlış fikirdir bu. Ona görə də bunu götürmürük. Misr Jordan Hatəmxan ağa şahbazı aparmaq səbəbini başa salmaq üçün Bir əvvəl Qarabağ-a gələn qonağın var, dövlət qazanmış olmasını misal çəkir. E, və eyni ilə şahbazın da kraldan bəxşiş alacağını vurğulayır. Bu doğru fikirdir. Bunu Mr. Jordan deyir. Və nə oldu? Cavab doğru fikirlə 1 2 5. Növbəti sualımıza baxaqmı? 76 baxdıq. 77 Qafqaz müsəlman ədəbiyyatı bəsərlə bağlı səhv fikir müəyyənləşdirəcəyik. Şeir vahidi beytdir. Təbii ki, məsna formasında yazılıb, məsna formasında qafiyələnib, doğrudur. Şeir satirik məzmunda yazılmayıb. Bu da doğrudur. Müraciətlə başlayır. Bəli, Qafqazdı əhalisinə müraciətlə başlayır. Doğru fikirdir. İnsanları düşündürən, narahat edən ictimai bəlalardan söz açılır. Bəli, savadsızlıq və gerilik məsələlərindən söz açılır. Mənzum hekayədir, yanlışdır bu. Kökündən yanlışdır. Çünki hekayəlin bir şey yoxdur, süjet xətti yox, bir şey yox. Ona görə səf fikirdir. E variantı. Bakıxanov "Hikmətin fəzli" əsəri ilə bağlı səf fikri müəyyən edin. Hadisə deyil, onun şeirdə yaratdığı subyektiv e, münasibət ifadə olunmuşdur. Obyektə subyektiv münasibət lirik növdə olur. Bu da nədir? E, hekayə. Hekayədir. Ona görə yanlış fikirdir epik növdə qələmə alınıb, doğru fikirdim. Nəzm şəkində yazılıb. Nəzmdir, amma hekayədir, doğru fikirdir. Müəllifin his və duyğuları, bax bu his və duyğular ümumiyyətlə lirik növ üçün xarakterikdir. Epik növdə his və duyğular olmur, səhv fikirdir. Həyat hadisələri təkçi yol ilə əks olunmaq da doğru fikirdir. Bizə nə istəmişdi? Baxaq görək. Yanlış səhv 1 və 4 götürəcəyik, cavab D variantı. Həmzənin qıratı qaçılması qoluna əsasən uyğunsuzluğu məyən edirik. Xodcar Hasan paşaya yaraqlı, yasaqlı bir karvan düzəldib şəhərə mal gətirməsini tapşırır. Bəli, elə bu xodcarın ən son arzularından biridir. Yəni orada həmin məclisdə. Ona görə də doğru fikirdir, uyğunsuzluq istirəməzdən səf istəyir. istəyir. Xodcar Koroğlu'nu tutmaq məsələsi ilə bağlı təklifləri dinləmək üçün məclis təşkil edilir. Bəli, məclis təşkil edilir, hərədə bir söz danışır. E, deməli, Hasan Paşa Koroğlu'nun qorxusundan qaçıb qara divarına dırmaşır. Bu da sonda belə olur. Doğru fikirdim. Bolubey Koroğlu'nu gətirmək üçün Hasan Paşa'dan Pəhləvan Qacaralı və Mehdər Murtuz istəyir. Bəli, Bolubeyin şərti buydu. E, qızını istəməmişdi Bolubey. Hasanpaşa onu özü təklif eləmişdi Hasanpaşa, amma Qacarlarla Mehdər Murtzu Bolbə istəyir. Ərəb Reyhan Koroğlu ilə köhnə ədavəti olduğuna görə bu hadəni şərtsiz içir. Yəni bu yanlış fikirdir, çünki Ərəb Reyhan özü məhdissə gəlmir, onun qasidi gəlmişdi. Ona görə də içir məsələsi yanlışdır, onun qasidi içir. Ona görə də cavab olacaq E variantı. Deyil məcun poeyması ilə bağlı fikirlərdən bir dənəsi doğrudur. Leyli dövrünün qızlarından fərqlənmir. Onlar kimi düşünür. Elə onlar kimi düşünsəydə bu dastan da yaranmaz. Yanlışdı, getdi məktəbə, saldı məcunun yazığı, zibilə deyəciyim amma nə isə <laughs> bəliyə deyək eşqbəlasına. Hə, poeymanı 2000 sonluqla bitir, bu da yanlış fikirdir. E, Deməli 2000 sonluqla bitmir, kişi də torpağa gömülür, ölür. Deməli, ağaz sevgi cəmiyyətin mənfi münasibəti poemada Leyli-Məcnunun fəcəətinin əsas səbəbi kimi göstərilmişdir. Bəli, cəmiyyət məsələsi, ümumiyyətlə cəmiyyətin mənfi düşüncəsi, cəmiyyətin kafası hər zaman problem olub, bu gün olduğu kimi. Ona görə də ə, cavab C variantı olacaq. Əruz vəzni rəcəz deyil. Rəcəz ümumiyyətlə ədəbiyyatımızda ən az işlənən bəhrdir. Bir dənə sığmaz amma qəzəlində biz bunu görürük də. Ə ona görə cavab olacaq. Bu da səhv, ana dilinə yazılmamışdı. Bu da yanlışdır. Füzuli ana dilinə yazılıb, yazıb e, Nizami farsca yazılıb. Cavab C variantıdır. Belə-belə keçək növbəti sualımız nədir? Şah İsmailin Dəhnəmə əsəri ilə bağlı yenə uyğunsuzluğu tapırıq. Səhv tapırıq. Səva 1-ci və 2-ci məktubları apardığında, rədd cavabı ilə aşığın yanına qayıdır. Düz deyir. 3-cü məktubda onu həbs elədiklərinə görə 1-ci 2-ci məktubda qayıtmışdır. Düzgündür bu. Məşhukun zahiri gözəlliyinin təsvirində qüsursuz olduğu bədii dilin imkanları ilə məharətlə canlandırılmışdır. Bu da onsuz da bədii dilin imkanlarının belə istifadəli falan istifadə edib, kimə desə düzdür bu. Yəni hansı şairdirsə ki, bədii dilin gözəlliyindən istifadə edib, bunu hamısı düzdür. <coughs> bağban xeyirxah obrazdır. Aşiqə Səbanı o məsləhət görür. Bəli, bağban əvvəlcə aşığı bağdan döyüb qovsa da ona məsləhət görür ki, bala get məktub yaz. Onsuz da sən bu qızın üzünü görə bilmirsən. Bu mələk bir şeydir, yəni bu üzünü göstərmir eşkimə. O da gedib məktub yazır, Səbaya ilə göndərir. Aşiq Ə, sevənləri əblə adlandıran. Bu gənc, yəni aşiq, məclislərin birində məhquqəni görür. Ba, məclislərin birində görmür axı. Bu hətifdən gələn bilsə sonra pərlər bağında olduğum deyir, amma yatarkən yuxuda görmüşdü bunu. Yuxuda gördüyü qızın dalına düşür və zizi belə salır özünü. Yenə də deyək, nə isə bu belə cavab olacaq D variantı uyğunsuzdur. Göz yaşlı Qasid vəzifəsini, Qasid də məktub aparan, nə bilim xəbər çatdıran belə bir obraz var, doğru fikirdir. 82-ci suala baxaq. Hece vəzini ilə bağlı fikirlərdən biri səhvdir. Səhvisdir. Vahid bölcük prinsipi pozula bilər. Bax, bu doğru fikirdir. Bunu bəzən e, vahid e, söz prinsipi ilə qarışdırırıq. Bölcük prinsipi nədir? Məsələn, misranın birində Bu tutaq ki qoşma deyək də 6 + 5-dir. Digər misrada e, tutaq ki 4 + 4 + 3-dür. Yəni misrada bir bənddə belə bölgü prinsipi ola bilər. Ona görə də e, söz prinsipi pozulmasa, ha, yenə deyirəm. Amma bölgü prinsipi pozulur. Bunu bir yerə qeyd eləyim, bu həmişə düşən bir şeydir. Səhf istəyir. Yazı ədəbiyatımızda işlənmə tarixi əruz vəzni ilə müqayisədə daha qədimdir. Baxın, nə deyir? Əslində heca vəzni daha qədimdir, amma yazılı ədəbiyyatımızda deyil, ümiyyətlə ədəbiyyatımızda. Yazılı ədəbiyyatımızda yaranıb 16-cı əsrdə Şah İsmail Xətai iki dəfə yazılı ədəbiyyatımızda heca vəzni yaradıb. Amma ona qədər əruz vəzni var idi artıq. 11-12-ci əsrlərdə nə ədəbiyyatımızda işlənirdi. Ona görə də bu fikir yanlışdır. Əruz vəzni ilə müqayisədə daha qədim deyil yazılı ədəbiyyatda. Sonradan Amma ümumi götürsək, bəli, heca vəzni daha qədimdir. Aşık şeiri heca vəznində yazılmışdır, yazıl, yaranmışdır. Bəli, Aşık şeiri onsuz da heca vəznində olur, doğru fikirdir. Azərbaycan ədəbiyyatında 2 hecadan 16 hecəliyə qədər müxtəlif şeir şəkillərindən istifadə edilmişdir. Tamamilə doğrudur. 2 hecadan 16 hecəyə qədər şeir şəkilləri var. Ə e, bəzən barmaq vəzində deyilir. Təbii ki, heca vəzində barmaq vəzində deyildir. Doğru deməli yanlış fikir B variantıdır. Növbəti sualımıza baxaq. Deyir ki, bədii təsvir vasitələrini müəyyən edin. Fəqət əskilməyir yenə inadım. Qorxulu xəyallar keçir başımın. Elə bel sımmışdır qolum qanadım. Mən ayrı düşmüşəm öz sirdaşımdan. Deməli bizə nə demiş olur? Bədii təsvir vasitələrini müəyyən edin. Baxın. Təsvir vasitələri. Burada ifadə vasitəsi də var. Çoxumuz bəlkə də bu sualı səf yazırıq. Niyə? Çünki burada inversiyanı görürük və tez cavaba baxırıq. Hə, burada tapdıq inversiya var deyib səf yazırıq. Amma bizə nə istir? Təsvir vasitələrini. Ona görə də baxacağıq. E, deməli qorxulu xəyal epitetdir, məcazi mənalı epitet. Kişlənib qorxulu xəyal. E, xəyal sözə epitetdir, təbii ki, qorxulu sözə epitetdir. Ona görə biz biri götürəcəyik, inversiyanı götürmürük. Niyə? Çünki təsvir vasitəsi deyir. Və biri də deyir ki, elə bil sımışdır qolum qanadım. Burda da elə biri görüb bəzilərimiz təşbih götürəcəyik, çünki təşbihtə ən çox işlənən sözlərdən biri elə bildi. Amma burada bir tərəfənə baxsaq, elə bil sımışdır qolum qanadım, nə kimi Qolum qanadım nə kimi sımılmışdı. Onu deməyib bizə. Yəni bənzədilən nəyə bənzədilirsə, o gizli saxlanıb. Məsələn, deyə bilərəm quş kimi qoş kimi sımmışdı. Qolum qanadım. Belə desəydim təkbih olardı. Amma burada quş kimini işlətməyib deyə, yəni bu gizli saxlanılıb. E, gizli, deməli, təkbihnə deyilirdi, metafor. Cavabımızın biri də 4 olacaq. Mən ayrı düşmüşəm öz sərdaşımla. Burda da yoxdur təsvir vasitəsi. Cavab elə 1 və 4 olacaq cavab. Növbəti sualımıza baxaq. Güshqıl əsəri ilə bağlı səf fikri müəyyən edin deyir. İctimai məzmunlu olması düzdür. Musiqi haqqında da ictimai məzmunudur. Musiqini başa düşməyənlər daş timsalı təsvi, e, təsvir edilir. Bu da doğru fikirdir. Yəni musiqini başa düşməyənlər daşa bənzədilir. Deməli belə Həcər deyir orada Həcər daş, yəni daşa bənzədilir. Şeir vahidi beyt olmağı güşqılda bənddir. Yanlışdır, mühəmməsdir, beşlikdir. Əruz vəznində olmağı doğru fikirdir, əruz vəznindədir. Elimsiz şəxs heyvana bənzədilir. Bu Seyid Əhməd Şivanın Ə, Qafqaz müsəlmanlarına xitab əsərindədir heyvana bənzədilmək. Ona görə də bizə səfi istədiyinə görə burda nə götürəcəyik? 3 və 5 götürəcəyik. Cavab olacaq elə 3 5. Növbəti 80 5-ci suala baxaq. Açık sualdır bu da. Aldamış Cavadək əsərində surətlər və onların əməlləri baxımından, surətlər və onların əməlləri baxımından hansı bənddə uyğunluq pozulmayıb? Düzdür istəyir. Axund Zəmat Münəccimbaşı Mövlana Cəmalətdən ədavəti olduğundan onun günahkâr göstərməyə çalışırdı. Bu yanlışdır, çünki Axund Səməd e, Məvlana Cəmaləddinlə ədavəti yox idi. Bunun bircə dəqiqə Məvlana Cəmaləddinlə ədavəti olduğundan onu günahkar göstərməyə çalışırdı. Axund Səmədin müəllim başı Məvlana Cəmaləddinlə ədavəti yox idi. E, deməli kimlə idi? Mirzə Sədrəddinlə bir də ə Yusif Sərrac Sərrac istəmirdi. Ona görə bu yanlış fikirdir. Xacı mübarək Yusif Sərracın şahlığa gətirməsi haqqında əsl həqiqət, həqiqəti ona söyləyir. Əsl həqiqəti deyim, bəli, Xacı mübarək idi, doğru fikirdir. Mizəyahya dövlət məmurları və hərbçilərin maaşlarını aylarla gecikdirirdi. Bəli, Mizəyahya belə idi, doğru fikirdir. Yusif Sərrac onunla başı vəzfəsini Qurban bəyə tapşırır. Qurban bəyə sərtdarlığı tapşırılmışdı. Molla başının ümumiyyətlə lazım e, yoxsa. Molla başını Molla Ramazana tapışırmışdı. Münəccim başlığı tamamilə ləğv etmişdi. Ona görə mən yanlış fikirdir bu da. Sərdar Zamanxan Azərbaycan mülkündə bütün kəndlərin əkin yerlərini xarabə edib, yolları dağıdır. Bəli, bu Sərdar Zamanxan öz dilindən deyilmiş sözdür. Ki Bəkir paşanın qoşunu deməli ə ölkəyə gəlməsin deyə bunu eləmişdi. Bizdən nə istir? Pozulmuş düzgün fikirlər 2 3 və 5 götürəcək burada. Temelinə götürdük. Bir daha baxaq. Birdən səhv olmasın. Bütün kədləri xarab edir. Doğrudur. Dövlət məmurlarının, hərbçilərin maaşını ailələrlə bizə yaya keçisdirir. Xaçın mübarətə əsləqət söylür. Doğru fikirdir. 2 3 5. Növbəti Demə bu sualda deyir ki, şifaı xalq ədəbiyyatı ədəbiyyatının həm nazm, həm də nəsrlə yazılanları müəyyən edin. Hekayə ancaq yazılı ədəbiyyatdadır, heç şifaı ədəbiyyatda yoxdur. Əfsanə ancaq nəsrlədir. Bu da yanlışdır. Şəbihlər dramatik növdədir. Atdıq getdi. Tapmacanı götürəcəyik. Həm nazm, həm nəsr. Bir də atalar sözü. 2 və 4 götürəcəyik. Cavab oldu. Elə 2 4. 87-ci suala baxaq. İblis əsəri ilə bağlı uyğunluq müəyyən edin. Arif, Reyna, İbni Yəmin. Vasifin ailəsini və qardaşlarını itirməsinə səbəb olur. Bu yanlış fikirdir. Yəni İbni Yəminin səbəb olduğu kimi bəzən götürə bilərsiniz, amma İbni Yəminin orada hər hansı bir səbəb olduğu Vasiflə bağlı yanlışdır. Vasifin ailəsini itirməsinə, qardaşını itirməsinə səbəb olması bu əsərdə göstərilmir deməli uyğunluq istəmişdəm. Əsərin sonunda qardaş tərəfindən öldürülür. Bu Vasif idi. Arif tərəfindən öldürmüşdü. Bu da yanlışdır. Vasif yoxdur burada. Zalim, namərt bir Ərəb zabiti olun. Deməli kim idi? İbin Yəmin. C-ni bura gətirəcək. Əsərin əvvəlində həqiqət axtarışına çıxır. Bu Arifdir. Arif D variantını bura gətirəcək. Sonda da mənfi obraca çevrilir nəfsinə hakim gələ bilmir. Atasının qatilini axtararkən əsl qatil qatilə aldanır. Əsl qatilə aldanan elə Reyna idi, İbn Yaml aldanmışdı. Deməli 1-ə də, 2-yə də, 3-ə C variantını götürəcəyik. Növbəti Hə, burada artıq biz keçdik mətn suallarına. Daha doğrusu, hə, mətnlə bağlı situasiya sualları. Bu ekranı saxlayıb özünüz buranı oxuyun keçək. O digər tərəfdə ekran saxlayıb oxuya bilərsiz, əgər oxumursunuzsa. Yəni hə, buranı da oxuyum. Buranı da hamısını oxuyum, ekranı saxlayıb oxuyum. Baxaq, indi suallara baxaq. Mətnəki şeirin qafiyələnməsini, aid olduğu növ və janrını və həmin janrə aid xüsusiyyət qeyd eləyin. Mətnəki şeir hansıdır? Baxaq. Bu qala bizim qala, həmişə bizim qala, tikmədim özüm qalam, qaldım ki izim qalıb. Deməli bizə nə istəmişdi? Qafiyələnməsi. A, A, B, A. Qafiyələnməsini tapdıq. Janr və jan, e, deməli növ və janr. Növ və janra yazırıq lirik növ. E, sonra 2 e, janra yazırıq e, deməli bayatı Sonra bir də biz bunun qafiyəsini tapdıq, növ və janrını tapdıq. Bir də həmin janr ayırıcı xüsusiyyət yazarsınız. Hər misrası 7 hecalı olur, görürsüz. Hər bənd 4 misralı olur. Daha çox vətən mövzusunda, məhəbbət mövzusunda və s. digər yaza bilərsiniz. Burada doğru fikir fikri əsaslandırırıq. Mətn epik növdə yazılıb, çünki və mətn dramatik növdə yazılıb, çünki Siz bunu seçməlisiz, epik növü, çünki təkliyə var, hadisələr danışılır, nəql etmə var, dialoqlara rast gəlinmir, çünki bu dramatik növün xüsusiyyəti dialoq və monoloq. Belə bir şey də yazarsınız, rast gəlinmir deməyək, burada çünki burada bir balaca dialoq var. Amma dialoqlardan geniş istifadə olunmayıb, deyə bilərik. E, belə sonra qarşısına rəqəm yazmış cümlələrlə işlənmiş bədii təsvir vasitələrini müəyyən edin. Baxaq, mən burada indi bir-bir deyəcəm. Qarşısına rəqəm yerəqəm yaz yazmış 1 burada yazılıb. Pul sel kimi, sel kimi. Burada yazacağıq təkbi. Sel kimi. İkincidə fikirləşdi ki, axı bu qədər pulu evdə saxlayıb çürütməyin nə mənası var? Bədii sual. Bura yazırıq bədii sual sonra 3də bir balaca ailən üçün bu boyda böyük ev. Balaca ailə, böyük ev. Deməli nə var? Təzad. Yazırsınız. Bir də e, burada 4də nə var? 4ə baxaq. İndi də gəldim dilinə bir belə bir bayatı. Burada da nə var? İnversiya. Hə, bu qədər. Bu qədər. Şərhləriniz bizim üçün əhəmilidir. Şərhlərinizi əsirgəməyin, yazın, qaralayın oruları. Hələlik növbəti sınaqlarla